İşıqda insan böyüyər, məzarda yatmaq üçün. Qəhrəmanlar can verər, yurdu yaşatmaq üçün. Əsgər o firavan da həmin qəhrəmanlardan biridir. Olab uşaq vaxtlarından, əmsi ilə hərbi xidmət barədə söhbətləşib. Mən dedim, sən əsrədə də rəis demsən, dedim ki, şofr olmuşam, şofr istəyirəm. Dedim, mən də nəsə olar, mən gedib şofr istəyirəm. Getdi, öz arasından çatdı, şofr istəyirəm. Nə bilim, yoldaşları dedi, yaxşıdır, hamının sözləşdirdi. Birinci gedirdi hər yerdə, qəhrəmanlıq göstərdi, gittik göstərdi ki, heç arasından yaralı olsa da deyirdi ki, yaxşıyam. Ancaq bir o deyir ki, zəhmətli bizə ağırlıyor. Nə bilim, mən nə deyə bilərəm, Baxtiyar da eyni olan kimi, o da gitmişdi. Şəhətlərimiz namusallar, rəhmətləsin. Hərbi xidmətinin 19 ayında olan Firavan, cəbhədə göstərdiyi mərdlik və cəsarətlə öz yoldaşlarının yaddaşından heç vaxt çıxmayacaq. Hamımıza məlumdur ki, ölkəmiz müharibə şəraitində yaşayır. Erməni qəsbkarları 30 il öncə bizim torpaqlarımızı işğal edib və işğal altında idi. Respublika Prezidentinin əmri ilə, Ali Baş Komandanın əmri ilə ölkəmizdə torpaqların azad edilməsi uğrunda müharibə başlandı. Bu müharibə bizə həm sevinç, həm də kədər gətirdi. Belə ki, sevinir yola görə ki, torpaqlarımız işğaldan azad oldu. Həm də ailəmizdən, yəni nəsilimizdən biz artıq 3 nəfər şəhid vermişik. O şəhidlər, yəni bu günləri biri mənim qardaşım oğlu Firavan Əskərovdur. Firavan Əskərov 052 sayılı Prezident Qvardiyasına xidmət edirdi və onun keçdiyi həyat yolu, döyüş yolu, yəni bizlərə, eyni zamanda hərbi hissədə xidmət elədiyi əskər və sabitlərə bir nümunədir. Eyni zamanda mən Firavan balama dərs demişəm. Orta məktəbdə. Bu gözəl bala fərqli bir gənc idi. Sözünə bütöv, mərd, sözün həmişə tutan. Mən deyərdim ki, qorxu hissi bu insanda yox idi. Və hərbi hissəyə gedəndən sonra da o öz həyat yolunda bunu bir daha göstərdi. Yəni, mən deyərdim ki, müharibə gedən bütün zonalarda bizim bu gözəl balalarımızın, eyni zamanda firavan balalarımızın döyüş xəttində bir sıra döyüşləri olub. Eyni zamanda o döyüşlərdən fəlakət sahəsinə çıxıb, yaralanıb, bizlərə heç zət deməyib. Hər dəfə zəng edəndə deyirdi ki, yaxşıyam. Heç zət yoxdur, sakitçilikdir və Son döyüşü isə o düşdükləri pusquda oldu. O pusquya düşən zaman öz dostlarını xilas edib, sonra 3-4 deyilənlərə görə erməni əskərini vurub, bundan sonra ağır yaralanıb və ağır yaralanan sonra da o şəhadətə yetib. Biz günləri fəxr edirik ki, bizim balamız vətən yolunda, vətən yolunda, vətənimizin azadlığı yolunda, torpaqlarımızın işğal olunması yolunda şəhid olur. Və bütün Azərbaycan şəhidlərinə Allahdan rəhmət diləyirik. Allah Taala onların ruhlarını şad eləsin, onsuz da onlar cənnət məkandır. Bəlkə Firavanın həyat yolu çox qısa olur. Firavan və onun kimi qəhrəmanlarımızı nə Sabirabadlılar, nə Azərbaycanlılar heç vaxt unutmayacaq. Şəhidlər öldü, şəhidlər bizim qəlbimizdə hər zaman yaşayıb və yaşayacaqdır. Aqsaqqalım böyüyüm xan olan müəllim qeyd elədiyi kimi mənim oğlum Firavan 19 aylıq hərbi xidmətdə idi. 052 sayılı
Prezident Qvardiyasının xüsusi təyinatlarında xidmət edib, sürücü rabitəçi. Hərbi xidmətindən heç kəsin narazılığı olmayıb, bütün heyət razı idi. Döyüş yollarda Tovuz bölgəsindən başladı. Bütün yüksəkliklərin alınması uğrunda gedən döyüşdə də iştirak elədi. Daha Şuşa uğrunda gedən döyüşlərə kimi. Danışanda da yəni heç bir qorxu hiss eləmədən danışıb ki, atana rahat olmuyor. Yaxşı da hər şey. Belə Hadrutda da pusquya düşdü. Bir neçə erməni işğalçısını məğlub elədi. Öldürdü. Özü də həmin pusquda yaralandı, ağır yaralandı. Hərbi qospitala aparılanda yolda şəhid olub. Çox sağ olun. Dövlətimiz var olsun, torpağımız var olsun, vətən sağ olsun.